Azərbaycan Mətbuat Şurasında sözün qüdrəti, səs və qələm gücü ilə qəlblərə yol tapan əməkdar jurnalist Ağa Hüseyn Hüseynovun 80 illik yubileyi ilə bağlı tədbir keçirildi. 1990-cı ildən Bakı və Baku qəzetlərinin baş redaktoru olmuş Ağa Hüseyn Hüseynovun ömür yoluna nəzər salındı. Tədbirdə jurnalistika sahəsinin tanınmış simaları, eyni zamanda Mətbuat Şurasının sədri Əflatun Amaşov çıxış edərək Ağa Hüseyn Hüseynovun yaradıcılığından, onun jurnalistika məktəbindən danışdı. Çıxışlarda o da qeyd edildi ki, Ağa Hüseyn Hüseynovun baş redaktoru olduğu Bakı və Baku qəzetləri o dövrün digər mətbu nəşirləri üçün örnək olub. Ağa Hüseyn Hüseynovun jurnalistika sahəsindəki xidmətlərini yüksək qiymətləndirən Şura sədri onu medianın fədakar jurnalistlərindən hesab etdiyini bildirdi. Doğrudan da Ağa müəllim Azərbaycanda yeganə jurnalistlərdəndir ki, ömrünün demək olar ki, tam hissəsini sevdiyi sənəsinə jurnalistika həsr edib, 60 ilə yaxındır ki, o jurnalistika ilə məşğuldur. Və Ağa müəllim eyni zamanda yeganə jurnalistlərimizdəndir ki, özünün fəaliyyətini yalnız bir kütləvi informasiya vasitəsi üzərində cəmləyib. Bu, Bakı və Baku qəzetidir. Biz bugün Ağa müəllim yubileyini keçirməklə, eyni zamanda Bakı və Baku qəzetinin kollektivini, Bakı və Baku qəzetini yaradan böyük jurnalistimiz Nəsir müəllimi yad etdik. O, redaksiyada çalışan ayrı-ayrı tanınmış jurnalistləri yad etdik. Tanınmış jurnalist Ağa Hüseyn Hüseynov doğum günü ilə bağlı təəssüratlarını Real TV ilə bölüşdü. Mən ömrümü mətbuata həsr edilmişəm. İndi Allah dağla nə qədər vaxt verib, axıda kimi elə bu peşə ilə, bu sənətlə bağlı olacağım. Mən işimdə həmişə çalışmışam ki, Azərbaycan milli mətbuatının yaxşı ənənələrinə sadiq olum. İndi necə başlanmışam, oxucular bilir, dostlanış bilir. Həmin bu yolla mən elə axıra kimi, ömrümün axırına kimi bu yola sadiq qalacağım. Mətbuat Şurasının sədri Əflatun Amaşov Azərbaycan media sahəsindəki xidmətlərinə, uzun müddətli səmərəli fəaliyyətinə və 80 illik yubileyinə görə səbəbkarı diplomla təltif etdi.